İkinci sınıf Riyaziyat Yaprak Test Kitabı Sayfa 104 Sual 1. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Mavi xanaya hansı ifadəni yazsaq, bərabərlik doğru olar? Deməli 40 cm üstə gəl, sual bərabərdir 1 metr 40 cm-ə. Yəni biz buraya çox sadədir ki, 1 metr yazmalıyıq. 40 cm-nin üzərinə 1 metr gəlsək, 1 metr 40 cm olar. Amma bəndlərdə metr yoxdur, santimetr, desimetr və millimetr var. Gəlin ona görə də biz 1 metri nəyə bərabər olduğunu müəyyən edək. 1 metr 10 desimetrdir, 100 cm-dir. Deməli, bəndlərdə 10 cm verilib. Bu yanlışdır. B bəndi 10 dm. Bəli, bu doğrudur. 10 mm. Millimetr çox kiçik bir uzunluq vahididir. Hətta 1 cm 10 mm-ə bərabərdir. Yəni 1 metr 10 mm-ə bərabər deyil. Doğru cavab B bəndi. Damla nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 104 sual 2. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Doğru ifadənin qarşısına verilmiş işarəni, səhv ifadənin qarşısına isə bu işarəni qoysaq, düzgün bəndi tapın. 6 kilogram şəkər tozu ilə 4 kilogramlıq 2 torbanı doldurmaq olar. Bu yanlışdır. 6 kilogramlıq şəkər tozu ilə 4 kilogram olan 2 torbanı doldurmaq olmaz. Gərək 8 kilogram şəkər tozu olsun ki, biz belə 2 torbanı doldura bilək. Yanlış məlumat olduğuna görə biz buraya ikinci işarəni qoymalıyıq. Qeyd edək. İndi bəndlərə baxaq. B bəndində artıq uyğunluğun pozulduğunu görürük, amma A və C bəndində uyğunluq doğrudur. İndi gəlin ikinci məlumatımıza baxaq. Deməli 15 kilogram unu 3 kilogramlıq 5 torbaya yerləşdirmək olar. Bəli, bu doğru məlumatdır. Deməli biz buraya ikinci məlumatı, ikinci işarəni qoyuruq. Bəndlərə baxsaq, artıq C bəndində uyğunluğun pozulduğunu görürük. B bəndində, A bəndində isə uyğunluq gözlənilir. Və üçüncü məlumat, hər birində 3 kilogram qənd olan 6 torbada 15 kilogram qənd var. Xeyr, 3-ü 6-ya vursaq 18 edər. Deməli, hər birində 3 kilogram qənd olan 6 torbada 15 deyil, 18 kilogram qənd var. Yəni, bu məlumat da yanlışdır. Yanlış məlumat olduğuna görə biz buraya da ikinci işarəni qoyuruq və görürük ki, A bəndində də bu uyğunluq gözlənilib. Ona görə də doğru cavab A bəndi. Damla nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 104 sual 3. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Qablardakı hər xətt yarım litri bildirir. Buna görə suyun həcmi haqqında deyilənlərdən hansı doğrudur? Gəlin qabdakı suların həcmini müəyyən edək. Birinci qabda deməli yarım, yarım, 1 litr, 1 yarım, 2, 2 yarım, 3 litr su var. İkinci qabda yarım, 1, 1 yarım, 2, 2 litr su var. İndi gəlin məlumatlara baxaq. A bəndi birinci qabdakı su, ikinci qabdakı sudan 1 litr çoxdur. Bəli, bu deyilən bu məlumat doğrudur. Çünki birinci qabda 3 litr, ikinci qabda 2 litr su var. B bəndi ikinci qabda cəmi 7 litr su var. Bu yanlışdır. İkinci qabda 2 litr su var. C bəndi ikinci qaba yarım litr su əlavə etsək, qablardakı suların həcmi bərabər olar. Bu da yanlışdır. Biz gərək ikinci qaba 1 litr su əlavə edək ki, qablardakı suların həcmi eyni olsun. Doğru məlumat A bəndindədir. Doğru cavab A bəndi. Damla nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 104 sual 4. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Hansı hesablamalar doğrudur? 3 desimetr üstə qədər 41 cm bərabərdir. Deməli, gəlin biz belə bir hesablama edək. 3 desimetr 30 cm-dir. 30 cm üstə gəl 41 cm bərabərdir 71 cm-ə. Deməli, bu hesablama doğrudur. İkinci hesablamaya baxaq. 3 cm üstə gəl 2 mm bərabərdir. Burada cavab millimetrlə verildiyinə görə biz santimetri gəlin millimetrə çevirək. Nəzərə alsaq ki, əgər 1 cm 10 mm-dir, deməli 3 cm 30 mm-dir. Qeyd edək. Üstə gəl 2 mm bərabərdir 32 mm olmalıdır. Yəni burada cavab yanlışdır. Deməli 3-cü misalımıza baxaq.
6 desimetre 4 santimetre çıx 3 desimetre bərabərdir. 6'dan 3'ü çıxsaq 3 desimetre edəcək. 4 santimetre de yanına olduğu kimi yazsaq, bəli, cevap doğrudur. Deməli, çiçek ve parabizmle işarelenmiş misalların cevabı doğrudur. Doğru cevap C bəndi. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyatı yarpa test kitabı səhifə 104 sual 5. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Sarı işe parkdan keçmədən gedərsə 28 metr yol gedər. O parkdan keçməklə işə getsə neçə metr yol getmiş olar? Deməli, ev ilə iş arasındakı məsafə 28 metrdir. Bunu qeyd edək. Burada var. Sonra parkdan işe kadar mesafe 13 metredir. İndi neye dikkat etmeliyik? Ama gösterilir ki evden parka kadar mesafe 17 metredir. Yani eğer Sara evden parka geçse 17 metr mesafe gider. Parkdan işe geçse daha 13 metr gedər. Yəni 17 üstə gəl 13 bərabərdir 30-a. Ümumilikdə Sarı gərək 30 metr yol geçsin ki, gedib işə çata bilsin. Doğru cavab B bəndi. Amma nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 104 sual 6. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Əqrəblər 1 saat 30 dəqiqə geri qalır. Görəsən indi saat neçədir? Saat 8'e 15 dakika işlemişi gösterir. Eğer 1 saat 30 dakika geri kalırsa, 1 saat geri kalırsa saat 9'a 15 dakika işlemiş olmalıdır. Eğer 30 dakikendi, yani yarım saati da üstüne gelsek, demeli saat 9'a 15 dakika olmalıdır. 15 dakika kalmış olmalıdır. Ama 1 saat 30 dakika geri kaldığına göre saat 8'e 15 dakika işlemişi gösterir. Yani saat 9-a 15 dakika kalmış olmalıdır. Görürük ki, bəndlərdə saatlar səhəri göstərir. Yəni 08:45 olmalıdır. Doğru cavab C bəndi. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 105 sual 7. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Futbol oyunu 11:30-da başlayacaq. Oyunun başlama vaxtı hansı bənddə doğru göstərilib? 11:30, yəni 12-nin yarısı deməkdir. A bəndində saat 6-ya 5 dəqiqə qalmışı göstərir. Bu yanlışdır. B bəndində saat 12-nin yarısını göstərir. Bəli, bu doğrudur. C bəndində saat 3-ün yarısını göstərir. Bu da yanlışdır. Doğru cavab B bəndi. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 105 sual 8. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Sevda xala 2 kilogram xurma almaq üçün satıcıya 10 manat pul verdi. Satıcı nə qədər pul qaytarmalıdır? Şəkildə göstərilir ki, 1 kilogram xurma 4 manatdır. Deməli, 2 kilogram xurma 8 manat edəcək. Əgər Sevda xala satıcıya 10 manat pul veribsə, satıcı ona 2 manat pul qaytarmalıdır. Doğru cavab B bəndi. Damla Nəşriyyatı 2-ci sinif riyaziyyat yarpaq test kitabı səhifə 105 sual 9. Bu sualımız kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Hansı misalların təqribi cavabları eynidir? Gəlin biz misallarımızı hesablamağa başlayaq. 88 çıx 32 bərabərdir. 8 çıx 2, 6. 8 çıx 3, 5, 56. Təqribi cavab 60 edəcək. Gəlin dəqiq cavabların üzərindən xətt çəkək. 41 üstə gəl 28 bərabərdir. 11, 1 üstə gəl 8 bərabərdir 9'a. 4 üstə gəl 2 bərabərdir 6'ya. 69 təqribi cavab 70'idir. Deməli 36 üstə gəl 17 bərabərdir. 6 üstə gəl 7 bərabərdir 13'ə. 3 yazırıq 1 yadda. 3 üstə gəl 1 4. 1 də yadda 5. Dəqiq cavab 53'dür. Təqribi cavab 50'dir. Daha sonra devam edelim. 3 üstə gəl 7 bərabərdir 10. 0 yazırıq 1 yadda. 7 üstə gəl 1 bərabərdir 8. 1 də yadda 9. Dəqiq cavab da, təqribi cavab da 90 edir. 72 üstə çıx 18 bərabərdir 12. Çıx 8 bərabərdir 4. 6 çıx 1 bərabərdir 5. 54. Təqribi cavab 50 edir.
Dəqiq cavabların üzərindən xətt çəkdik. Təqribi cavablara baxsaq, görərik ki, yalnız sarı və çəhrə rəngli hissədəki misalların cavabının təqribi cavabı eynidir, 50-yə bərabərdir. Deməli, doğru cavab C-bəndir. Damla Neşriyatı 2-ci sinif rehiziyatı yarpaq tez kitabı səhifə 105, sual 10. Bu sualımız kiçik somatik qiymətləndirmə bölməsinə aid olan açıq tipli tapşırıqdır. Atamla mənim birgə çəkimiz 96 kilogramdır. Mən 33 kilogramımsa atamın çəkisini hesablayın. Deməli, ümumi çəkidən, yəni 96 kilogramdan öz çəkimi 33-ü çıxıram. 6 çıxış bərabərdir 3-ə, 9 çıxış bərabərdir 6-ya. Deməli, atamın çəkisi 63 kilogramdır, mənim çəkim 33 kilogramdır, ümumi çəkimiz 96 kilogramdır. Atanın çəkisi soruşulduğuna görə doğru cavab 63 kilogram. Damla Neşriyatı 2-ci sinif riyaziyyatı yarpaq test kitabı səhifə 105, sual 11. Bu sualımız kiçik cümlətik qiymətləndirmə bölməsinə aid olan açıq tipli tapşırıqdır. Boşluğu doldurun. Vedrəyə neçə ədəd yarım litrlik su qabı ilə su tökdülər? Vedrə 8 litr tutdu. Əgər 8 litr tutursa, yarım litrlik su qabları ilə 16 ədəd, deməli, vedrəyə 16 ədəd yarım litrlik su qabı ilə su tökdülər. Vedrə 8 litr su tökdü. Yəni, nöqtələrin yerinə 16 yazılmalıdır. 16 ədəd yarım litrlik su qabı ümumilikdə 8 litr edəcək. Deməli, doğru uyğunluq 16-nın boşluğa yazılmasıdır. Damla Neşriyatı 2-ci sinif riyaziyyat yarpaq tez kitabı səhifə 105, sual 12. Bu sualımız açıq tipli tapşırıqdır. Kiçik summativ qiymətləndirmə bölməsinə aiddir. Eyni ölçüdə olan 3 ədəd nar 1 kilogramdırsa, 4 kilogram üçün neçə ədəd nar lazım olacaq? Gəlin qeyd edək, belə bir məsələ şərti quraq. 3 ədəd nar 1 kilogram, yəni eyni ölçüdə. 4 kilogram üçün, əgər 3 ədəd nar 1 kilogramdırsa, biz 3-ü 4-ə vurmalıyıq. 3 vur 4 bərabər, çünki 3 ədəd narın 1 kilogram olduğunu bilirik. Deməli, 3 ədəd narı, narların sayını biz kilograma vururuq. 3 vur 4 bərabərdir 12. Deməli, 12 nar olmalıdır ki, deməli, 4 kilogram çəki gəlsin. Yəni, 12 nar, 3 ədəd nar 1 kilogramdır, 12 ədəd nar 4 kilogramdır. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.